Hamıya salam. Bugün 2025-ci ildə çıxmış Scott Adkinsin filmi Prisoner of War haqqında danışmaq istəyirəm. Bizim dildə desək Döyüş Əsirləri adlı filmdən. Filmin süjeti Batan döyüşü zamanı əsir düşən və Filippindəki ağır əsir döyüş əriyyəsində saxlanılan İngilis rəfa zabiti qırıcı uçuş komandirı James Wright, yəni Scott Adkinsin canlandırdığı obrazın üzərində qurulmuşdur. Wright burada yaponların əyləncəsi üçün əlbəyaxa döyüşlərə məcbur edilir. O əvvəlki döyüş təcrübəsini istifadə edərək sağ qalmağa çalışır və bir qaçış planı hazırlayır. Bunlara yanaşı Wright'ın əsir yoldaşları da, yəni döyüş əsirləri də müqavimət göstərməyə həvəsləndirən bir obrazdır. Ümumi desək, döyüş filminə aclığınız varsa, film sizi nisbətən qane edə bilər. Scott Adkinsin üslubunu sevənlər üçün izlənəsi bir filmdir. Amma böyük bir gözlənti ilə baxmağınız düzgün deyil. Çünki ssenari əsasən döyüş səhnələri göstərmək üçün yazılıb, başqa heç bir rolu yoxdur və filmin sonu hadisələri maraqlı bir nöqtəyə də bağlanmır. Bunu sizin nəzərinizə çatdırmaq istəyirəm. Yan obrazlar da zəif işlənib, onların hekayələri başdan sona təqdim olunur. Tamaşaçı ilə heç bir bağ qurulmur. Xarakter öləndə tamaşaçı heç bir hiss oyatmır. Elə bir sadəcə bir kənar bir fiqur yoxa çıxır. Qadın personaj isə ümumiyyətlə boş bir xarakterdir. Nə hekayəsi var, nə bir motivasiyası açıqlanır, heç bir yerə də bir bağlanmır. Hətta sonda başına nə gəlir bildirilmir. Mənfi obrazların da aqibət biabırçı vəziyyətdə yazılıb. Məsələn, əsas düşmənimiz, yəni Yapon komandiri Yeto obrazı anlaşılmaz şəkildə təqdim edilir. Wright-i əsir götürür, amma öldürmür. Əskərlərə qarşı döyüşdürür. Sonra da ona məğlub olan əskərlər isə özü öldürür. Niyə belə etdiysə, filmdə heç bir açıqlama vermir. Zövqü üçünmü edir, intiqam üçünmü edir? Bunların heç biri bəlli deyil. Bəlkə də özü yetişdirdiyi tələbələrini məğlub olmasını onurama yeridə bilmir. Yəni heç bir şey bəlli deyil, nə də aydın şəkildə göstərilmir. Bir də burada yasaq texnika ilə bağlı məsələləri var. Onlarla da bağlı məsələlər hamısı havada qalır. Yeto'nun bu texnikanı hardan bilir, bilinmir. Scott'un bunu öyrəndiyini necə bilirdi, kim öyrədib, necə öyrənib? Bax bu kimi suallar cavab verilmir. Hətta texnikanın özü də qeyri-real təsvir olunub. Hələ bir də Yapon əskəri var ki, 2 dəfə Scott'a kömək edir, amma niyə etdiyini öyrənə bilmirik. Sonradan isə heç tanıdılmadan da öldürülür. Onun motivasiyası və tamamilə havada qalır, xarakteri də tanıya bilmirik. Qaçış səhnəsizcə açıq-aşkar lap biabırçılıqdır. Məhbusların qaçması üçün bütün Filippinləri qırırlar. Üstəlik də qırılmış, məhv olmuş bir təyyarənin başqa bir uçan qırıcı tərəfindən dartılıb havaya qaldırılması səhnəsi reallıqdan o qədər uzaqdır ki, tamaşaçı ilə məzələnmək kimi görsənir. Filmin ssenarisi Scott Adkinsin özünə məxsusdur. Ola bilsin ki, bu onun ilk layihələrindən biridir. Amma yaradıcılığını daha da inkişaf etdirsə, yaxşı nəticələr ala bilər. Çünki bu filmdə nə döyüş səhnələri tam parlayır, nə də ssenari onları dəstəkləyir. Məsələn, Boyka və Ninja filmlərini yəqin ki izləmisiniz. Döyüş səhnələri motivasiyası verirdi və izləmə zövqünü artırdı. İstər-istəməz ssenari ilə döyüş səhnələri bir-birlərini tamamlayırdı. Amma Prisoner of War hər şeydən biraz göstərilir, amma heç biri tam edilə bilmir. Nəticə olaraq Scott Adkinsi sevənləri aksiyonu müəyyən qədər zövq ala bilərlər. Amma ümumi mənzərə filmdə çox zəifdir, yarımçıq qalmış bir layihə təsiri bağışlayır. Yenə də siz özünüz izləsəz daha yaxşı anlayarsınız və öz fikirlərinizi zəhmət olmasa mənlə də bölüşərsiniz. Kanala abunə olmayı da unutmayın.